Milli Müdafiə Universitetinin Heydər Əliyev adına hərbi institutunda 2023-cü il üzrə məzun buraxılışına həsr olunan mərasim keçirildi. Tədbirdə əvvəlcə ümummilli lider Heydər Əliyevin və Azərbaycanın müstəqilliyi və ərazi bütövlüyü uğrunda canlarından keçən şəhidlərin xatirəsi bir dəqiqəlik sükutla yad edildi. Hərbi orkestrin müşayiəti ilə Azərbaycanın dövlət himni səsləndirildi. Hərbi institutun döyüş bayrağı təntənəli surətdə sıra meydanına gətirildi. Milli Müdafiə Universitetinin rektoru, professor, general-leytenant Heydər Piriyev çıxış edərək, əlamətdar gün münasibəti ilə Müdafiə Nazirliyinin rəhbərliyi adından məzunları təbrik etdi. Bu gün növbəri Heydər Əliyevin adını daşıyan hərbi institutu bitirən məzunlarımızın xidməti həyatının yeni bir mərhələsi başlayır. Onlar Azərbaycan Respublikasının Müdafiə Naziri cənab general-polkovnik Zakir Həsənovun müvafiq əmri ilə leytenant rütbəsi verilməklə ordumuzun zabit korpusu sırasına qoşularaq ixtisas üzrə bilik və bacarıqlarını inkişaf etdirmə məqsədi ilə zabit ixtisas kursuna daxil olacaqlar. Gənc zabitlər də onlara göstərilən etimadı doğrulacaqlarına, vətənə, dövlətə və xalqa layiqincə xidmət edəcəklərinə, hərbiçi şərəfini hər zaman uca tutacaqlarına söz verdilər. Hərbi təhsil müəssisəsini fərqlənmə ilə bitirənlərə diplom və mükafatlar təqdim edilir. Onlara leytenant hərbi rütbəsi verilir. Hərbi institutun döyüş bayrağının təhvili və qəbulu mərasimi keçirildikdən sonra yaş kötüyünə rəmzlər vuruldu. Hərbi institutun döyüş bayrağının təhvili və qəbulu mərasimindən sonra hərbi orkestrin və kursantların ifasında hərbi institutun marşı səsləndirilir. Məzunlar və valideynlər təəssüratlarını bizimlə bölüşdülər. Kursant yoldaşlarım və daha doğrusu zabit yoldaşlarımdan hər kəsə hamını təbrik edirəm, bütün valideynləri. Mənim üstümdə əziyyət olan başda öz ailəm olmaqla müəllimləri, bütün zabitlərimi əziyyətə inşallah yaxşı olar, hamısına uğurlar. Çox çətin peşədir, amma çox şərəfli peşədir. Mən qürur duyuram ki, bugünkü gündə bu məktəbin məzunuyam. Ailəm də, dəstəkçilərim də hamısı yanımdadır. Çox sağ olsunlar bütün müəllimlərimə, komandirlərimə və ailəmə təşəkkürümü bildirəm. Bütün məzunlarımı, bütün zabit yoldaşlarımı təbrik edirəm. İnşallah uğurlar bol olsun. Həmişə zirvələrdə səsləri gəlsin. Amin. Bir valideyn kimi mən də sevinirəm. Oğlum Ali Hərbi İnstitutu bitirdi. Yəni biz bundan şərəf duyuruq. Yəni sevincimizin həddi-hüdudu yoxdur. Onunla bərabər biz də əziyyət çəkdik. Onların hər birinə bu şərəfli yolda uğurlar arzu edirəm. Allah təala heç bir əziyyətini itirməsin. 6 il müddətində uğurla başa vurduqlarına görə evladımıza da, onların müəllimlərinə də hamısına öz təşəkkürlərimizi bildiririk. Ən gözəl yolda yol tutublar, şərəfli yoldur. Hərbi tibb fakültəsini seçiblər, sağlamlığınızın keşiyində duracaqlar. Qoy möhkəm dayansınlar, and içdikləri kimi vicdanla yerinə yetirsinlər. Bunu arzulayıram, onlara uğurlar bu həyat yolunda. Gündən sonra şanlı Azərbaycan ordusuna xidmət edəcək zabitlərin tribun önündən təntənəli keçid mərasimi baş tutur. Bugün onların ən xoş günüdür. Onlar 4 il oxuduğu hərbi institutu bugün başa vururlar. Biz də öz adımızdan kursantları təbrik edir, gələcək fəaliyyətlərində uğurlar arzulayırıq.